ƏDV-dən danışırıq. Nə kimi problemlər var bu ƏDV-nin geri alınmasında? Niyə bəzi məhsullar bu ƏDV sisteminə daxil olunmayıb? Səbəblər nədir? Hamısını araşdırmışıq növbəti sürətdə biləcəksiniz. ƏDV-ni geri alırsınız? Yox. Məlumatım yox. Mən alıram, gedirəm məsələ. Başa düşməmişəm, hələ indi bilmişəm ki, onu almaq lazımdır. İstər cavan, istərsə də yaşlı insanlar böyük supermarketlərdən alış edərkən kassa çekini lazımsız bilərək ya götürmürlər, ya da əzib atırlar. Amma bu çekləri toplayaraq ƏDV-ni geri alanlar da az deyil. Lakin son vaxt bununla bağlı problemlərlə üzləşənlər də var. Bəzi iri pərakəndə ticarət obyektləri var ki, elektrotexnika məhsulları bazarında geniş şəbəkələri var və bunların özlərində də məhsul alarkən smart tipli kassa aparatının quraşdırılmadığı bəhanə gətirilir və müştərilərə bu çeklər verilmir. Fakt olaraq mən də qarşılaşmışam. Biz bazarlıq eləyirik, gətirib həmin o çeki vururuq, deməli, ƏDV-yə geri qaytarmaq üçün. Ancaq oturmurdu. Oturmur yana. Bəzi ticarət mərkəzləri də var ki, ƏDV faizlərinin geri qaytarılması xidmətini göstərmirlər. Bu da vergidən yayınmaqdan başqa bir şey deyil. ƏDV sisteminə işləyirik, prosesdə hal-hazırda mağazamız yeni açılıb. Ona görə bəzi işlər var ki, prosesdə yekunlaşandan sonra onlar hamısı həyata keçirilir. İnşallah yəqin ki, yaxın zamanlarda keçər. Amma belə hələ ki, ƏDV sistemimiz yoxdur. Dövlət vergi xidmətindən isə bildirildi ki, ƏDV geri al.az saytında barəsində mütəmadi təbliğat işləri aparılır. Və nəticədə var. Artıq 1 milyondan artıq vətəndaş bu xidmətdən istifadə edir. Mütəmadi olaraq sosial şəbəkələr, televiziya kanalları və digər kanallar vasitəsilə məlumatlandırır. Bu günə dək 1 milyondan artıq istifadəçi ƏDV geri al.az portalından qeydiyyatdan keçib və ƏDV-nin geri qaytarılması prosesində istifadə edirlər. Özləri var, görürsünüz, kəsib veriblər. Mən də çoxdan bilmirdim, onlar ki, 1-2 aydır bilmişəm, götürürəm mən. ƏDV-ni yükləyirəm. İnternəti vermək olur, işıq pulun vermək olur, su pulun vermək olur, konto vurmaq olur. Onu çıxardan Allah kömək olsun. Əlavə dəyər vergisinin müəyyən hissəsinin qaytarılması zamanı bir neçə məqam var. Belə ki, alış-veriş edən fiziki şəxs, satıcı və xidmət göstərən tərəf isə ƏDV qeydiyyatında olmalıdır. Eləcə də satıcı yeni nəsil nəzarət kassa aparatından istifadə etməlidir. İstehlakçılar vergi ödəyicisi tərəfindən təqdim edilmiş çekdə malın adının əks olunmasına diqqət yetirməli və çekin düzgün verilməsini tələb etməlidirlər. Onu da qeyd edək ki, ət, çörək, meyvə, tərəvəz və digər ƏDV tutulmayan malların faizləri geri qaytarılmır. Bu qaydalar supermarket və digər pərakəndə ticarət obyektləri, restoran və kafelərdən alınmış mallara və xidmətlərə görə ödənilmiş ƏDV məbləğinin bir hissəsinin geri qaytarılması mexanizmini tənzimləyir. Yanacaq doldurma məntəqələrindən neft və qaz məhsullarının alışı zamanı ödənilən ƏDV məbləği geri qaytarılmır. Azərbaycanda pərakəndə ticarət və ya iaşə obyektlərində alınmış mallara görə ödənilən ƏDV-nin bir hissəsinin geri qaytarılması prosesi 30 gün müddətində müvəkkil bank tərəfindən qaytarılır. Alış-veriş nağd aparılırsa, əlavə dəyər vergisinin 10%-ni, nağdsız aparılırsa, 15%-ni alıcı geri ala bilər.